Eh, bugünkü mövzumuz planetlər və yerin günəş ətrafında hərəkəti və onun nəticələri ilə əlaqədardır. Planet nə deməkdir? Planet e, günəş ətrafında fırlanan sox səma cismidir. Yəni planetin özündən işıq və istiliyi yoxdur. O günəşdən aldığı işıq və istiliyi əks etdirir. Bir cismin planet adlanması üçün o e, müəyyən bir göstəricilərə malik olmalıdır. O hansı göstəricilərdir? Bu Beynəlxalq astrofizika astronomiya e, ittifaqının rəyi idi ki, bir cismin planet adlanması birinci növbədə o yumru formalı, yəni kürə formasında olmalıdır. İkincisi o e, müəyyən bir e, cisim üzərindən fırlanmalı, yəni ulduz ətrafında və öz oxu ətrafında fırlanmalıdır. Bir də ən vacibi olanlardan biri də planetin fırlanma yörəti üzərində heç bir maneə olmamalıdır. Məsələn, asteroidlər, kometlər və sər olmamalı. O rahat şəkildə bir ilini tamamləməli və e, öz oxu ətrafında da bir günü tamamelməli. Bu beynəlxalq e, astronomiya ittifaqı tərəfindən verilən belə deyə qaydadır planet adlanması üçün. Günəşdən uzaqlığına görə planetlər aşağıdakı qruplara bölünür. Merkuri, Venera, Yer, Mars. Gördüyünüz kimi bu daxili planetlər adlanır. Günəşdən uzaqlıq. Jupiter, Saturn, Uran, Neptun. Pulton. Bu ol adlanan xarici. Burada Pultonu çıxar, çünki Pultonu çıxıblar. E, və biz də e, deməli bunu Ümumi olaraq qeyd edək. Daxili planetlərə xas olan əlamətlər. Yəni daxili planetlər necə olurlar? Öz oxları ətrafında zəif, günəş ətrafında sürətlə fırlanırlar. Bunları belə yadda saxlaya bilərsiz. Günəş ətrafında bunlar sürətli fırlanmağa məcburdurlar. Niyə? Ona görə ki, əgər bu yerə yaxın planetlər, yəni daxililər öz oxları ətrafında günəş ətrafında zəif fırlansalar, onda günəşin cazibə qüvvəsinə məruz qalan yəni cazibəsinə e, belə deyək ki, təsirinə məruz qalıb günəşə yaxınlaşanlar, yəni günəşin çəkir bunları özünə bir loru mənada deyək. Deməli günəş ətrafında sürətli fırlanmağa daxil olan planetlər məcburdurlar. Öz oxları ətrafında isə zəif fırlanır. E, getdikcə isə, yəni Merkuri'dən başlayaraq Neptuna qədər günəş ətrafında fırlanma neyniyir azalır. Burda belə bir e, gözəl şəkildə artıcılıq var. Yəni nə baş verir? getdikcə azalır. Günəşdən uzaqlaşdıqca, məsələn, ən sürətli fırlanan günəş ətrafında Merkurdur. Ən zəif fırlanan Neptundur. Yəni bu ardıcıllıq gözlənir. Günəş ətrafında fırlanma. Günəşə ən yaxın ən sürətli fırlanır, ən uzaq ən zəif fırlanır. Bunu yadda saxlayaq. Gəldik xarici planetlərə xas olan əlamətlər. Bir də onu qeyd edirik ki, daxili planetlərdə kiçik ölçülərə malikdilər, günəşə daha yaxındılar buların peykləri az olur. Məsələn Marsın 2 peyki var, 21 Oplərlərin Merkurlə Veneran peyki yoxdur. Xarici planetlərə xas əlamətlər öz oxları ətrafında güclü, günəş ətrafında zəif fırlanırlar. Yəni tam əksi sıxlıqları azdır, günəşdən daha az istiliyə ullar. Qazvari maddələrdən ibarətlər. Yəni bu bildiyimiz kimi bu Jupiterin, Saturnun bunların bərk səthi yoxdur. Yəni heç bir peyk adam buranın səthinə gedib çıxa bilməz. Çünki bunların bərk səthi yoxdur. Bunlar qaz varı maddədir. Yəni bək səthi olmadığı üçün biz ancaq daxili planetlərə gedə bilərik, xariciyə gedəmərik. Daha çox sayı da peyçləri vardır. İndi bir-bir əlamətlərinə baxaq. Neptun. E, deməli, mənfi 218 dərəcə selsiyayə qədər enir səthinin temperaturu, qazlardan təşkil olunub, yəni xarici planetdir. Günəş ətrafında tam dövrən 164 yer ilinə başa vurur, 14 peyçi var, ən böyüyü Tritondur. Bu yadda saxlamaq lazımdır bunları. Deməli, Neptunun ən böyük peki nədir? Triton. Gəldik Uranə. Deməli, 214 dərəcə Selsi 84 ilin yerinə başa vurur, samada göy rəngdə görünür. Metan qazı ilə əhəmiyyəti olması ilə qədərdir göy rəngdə olması. 27 pekindən ən böyüyü Oberiyondur. Buların peşlərin altından xətt çəkək. Triton, Oberiyon. Gəldik Saturnla. Saturnun ən böyük peki burada yazılmayıb Titandır. Onu da əlavə olaraq qeyd eləyək. Köhnə kitablarda bu səhv getmişdi. Deməli, e, Roma mifologiyasına görə əkinçilik tanrısıdır. Deməli, səmada asanlıqla seçilir e, halqalar buz, e, qaz və daş parçalarından ibarətdir. Jupiter Günəş sisteminin ən böyük planetidir, qaz tərkiblidir. Səthin temperaturu 140 dərəcə Celsi, güclü küləklər olur, saatda 600 km və ona görə də zolaq kimi görünür küləklərə görədir. Io P2 və bu Io P2 Jupiterindir. E, Nazim İbrahimov, Nazim İbrahimov. Bunu müəyyən eləyib. Io P2-ndə belə də vulkanların püskürməsini müəyyən eləyib. Deməli, daha doğrusu Nazim yox, Nadir İbrahimov. Deməli, Nadir İbrahimov nə eləyib? Io P2-ndə vulkanların püskürdüyünü müəyyən eləyib. Deməli, Neptunun P2 Triton Uranın peki Oberion, Saturnun peki Titan, Jupiterin peki Io və həmin o Io peçində e, Nadir İbrahimov vulkanların püskürdüyü məydəni. Mars səmada qırmızı rəngdə görünən planetdir. Marsın atmosferi karbon qazından ibarətdir. Günəşə çevrilən hissədə isti, hissə, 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 əks, əks tərəfdə isə soyuq olur. 687 günə ə, günəş ətrafında dövr edir. Əgər məsələn bəşəriyyət yerdən ə, Marsa uçub getsə, Marsa uçub getsə, orada nə baş verəcək? Bir ilimiz 6687 gün olacaq. Yəni e, çox olacaq. Yəni bir ilimiz. Marsın 2 P2 var. Marsda tanınmış astronom Nadir İbrahimov adında krater var. Burada ən böyük dağın hündürlüyü Olimp dağıdır, da 25 km. Günəş sisteminin ən böyük deyirlər ki, P2-dir. E, və NASA Marsu gələcəkdə insan insanlar üçün əlavə yaşayış məsələsini hesab edir. Yer Günəş sistemində həyatın atmosferə suyun mövcud olduğu yeganə planetdir. Venera e, məhəbbət və gözəlliyin tanrıçasıdır. Günəş vaidan sonra səma adam müşahidə olunan ən parlaq göy cismidir. Şərqdə tan və Zührə ulduzu adlanır. 243 günə yer ətrafında dövr edir. Bunun altında xüsusən qeyd eləmək lazımdır. Bu 243 gün söhbəti. Baxın. E, Venera öz oxu ətrafında öz oxu ətrafında daxili planetlər belədir, öz oxu ətrafında zəif günəş ətrafında sürətli fırlanırlar. Bu 243 gün ətraf e, 243 günə günəş ətrafında dövr edir. İndi gələcəyik, e, məsələn Jupiter var. Jupiter 9 saat. Onu deyəcəyik, Merkuri öz oxu ətrafında həttən artıq yavaş fırlanır. Planet gündüz günəşə tərəf olan hissəsi e, 470 480 dərəcəyə qızır. X tərəfdə -170 zəif atmosfera maliçdir. 1 ilinin uzunluğu 88 gündür. Nizami Gəncəvadrə krater var. İndi burada biz əsas vacib bildiyimiz nədir? Olan altında xətt çəkim. Ən vaciblər, yəni biz nəyi biləyik? Deməli, Neptun da P2 Triton, bunu bilmək lazımdır. Uran göy rəngdə görünür və e, Oberiyondu P2, Saturn burada e, əkinçilik tanrısıdır bilmək lazımdır. Halqanı olsa hamı bilir. E, Jupiter də güclü küləklər əsir. Ona görə zolaq şəklində görünür və Io peyiçi var. Mars. Burada bilməli çox şey var. E, Nadir İbrahimov adında krater var. Olimp dağı məsələsi var e, və bir də deməli yaşayış üçün əlverişli ola biləcəyi də. Venera haqqında nə bilmək lazımdır? Məhəbbət və gözəllik tanrısıdır. E, deməli Günəş vağından sonra səmada müşahidə olunan ən parlaq kövüş 243 günə günəş ətrafında dövr edir. Merkuri də isə Nizami Gəncəvi adına krater var. Bunu bilməyimiz və bir də səthində häng çökməklərdən kraterlərin təşkil olunub. Buna miqə düşüb nə baxsa. İndi gəldik, deməli e, planetlərin riyazi statistikasına gəldik bura. Əvvəlcə Merkuriya baxaq. Merkuri e, burada yazılıb. Deməli, öz oxu ətrafında burada 583 gün, günəş ətrafında 883 gün. Gəldik Veneriyə. Öz oxu ətrafında 243 gün. Məsələn, burada bir yanlışlığı indi mənim yadıma düşdü, qeyd eləyeyim. 243 gün məsələsi 7-ci sinif kitabında qeyd olunub Veneriya üçün. Veneriyada 243 gün, günəş ətrafında yox, öz oxu ətrafında. Burada bir yanlışlıq gedib. Bunun üzərindən bir xətt çəkək. 243 gün və Jupiterdə 9 saat günəş ətrafında yox, öz oxu ətrafında fırlanmasıdır. Bu, yəni dəstildə yanlış gedir. Bu düzələcək yəqin ki, növbətin əşrərdə. Deməli, öz oxu ətrafında, yəni 1 gün Venerada 243 gündür. Yəni ən uzun müddətə fırlanan planetdir 243 günə. 1 gün 243 gündür. Təsəvvür edin. Jupiterdə isə bu 9 saat 55 dəqiqəyə bərabərdir. Deməli Venera öz ətrafında ən uzun müddətə fırlanır, 243 günə. Jupiter isə cəmi 9 saat 55 dəqiqəyə. O birlərinə baxmaq heç ehtiyac yoxdur. Bunların hamısını yəni biz durub əzbərləyəcəyik yəni. Bu əsas ə, ən çoxu, ən azını bilmək kifayətdir burada. Onda qeyd eləyək ki, bayaqçı yadımıza salaq 2 dənə burada 1 dənə qrafik çəkirik demişdi ki e, günəş ətrafında fırlanma daxili planetlərdən ən yəni günəşə yaxın planetdən ən günəşə uzaq planetə doğru nəyidir? azalır. Bu asandır. Yəni Merkuri ən sürətlə fırlanır, ondan sonra Venera, ondan sonra Yer. Amma e, özü xətt ətrafında fırlanma belə deyil. Yəni biz deyə bilərik ki Daxili planetlər öz oxları ətrafında zəif fırlanırlar. Bəli. Amma ən zəyfi Merkuri deyil. Yəni burada o cür ardıcıllıq yoxdur. Ən zəyfi Merkuri deyil Veneradır. Yəni biz demirik ki, e, daxili planetlər öz oxları ətrafında zəif fırlanırlar və Merkuri ən zəif fırlanır. Yəni 200 zəif fırlanır ki, 243 günə dövrə vurur da, yəni uzun müddətə Əsasən silisium və dəmir maddələrindən ibarətdir. Burada bir məsələsini də qeyd eləyim. Planetlərin riyazi statistikasında, baxın, diametr var. Biz bu diametrə baxıb planetləri böyükdən kiçiyə düzməliyik. Düzə böyükdən kiçiyə. Baş hərflərini yazacağam, asan bir yol deyəcəm sizə. Merkuri, qoy burdan deməli Ağ Yerosu, yox elə burdan deyək. Ən kiçik planet əlbəttə ki Merkuridir. Merkuri ən kiçik planetdir. Ondan sonra gəlir. Merkuri'dən sonra Mars gəlir. Mars. Sonra Mars yerin quru sahəsi boydadır. Yəni 149 milyon kvadrat kilometr. Təqribən o boydadır. Merkuri'dən sonra. Ondan sonra Venera gəlir. Venera gördüyünüz kimi baxın, yerin diametri 12756, Venerdə 12200. Yəni çox yerlə demək olar ki, çox cüzi fərqləri kiçikdir. Venera yer. Deməli yer quru planetlərinin ən kiçiyi Merkuri di ən böyük yerdir. İndi ardıcıl böyüm biz sahələrinin, belə deyək, ölçülərinin böyüməsinə görə düzürük. Merkuri, Mars, Venera, Yer, sonra hansı gəlir? Xarici planetləri axırdan saymalıyıq. Neptun, Uran, Saturn, Jupiter. Bu cür sayırıq. Yenidən sayaq. Merkuri kiçidən böyə. Merkuri, Mars, Venera, Yer, İndi də xariciləri axırdan Neptun, Uran, Saturn və Jupiter. Astronomik vahid. Astronomik vahid nədir? Yer kürəsindən günəşə qədər olan məsafə bir astronomik vahid və yaxud da 1 AU adlanır. Bu da 150 milyon kilometrdir. Məsələn, əgər Merkuri ilə biz Merkuri ilə günəş arasındakı məsafəni tapaq tapmaq istəyiriksə, həmin AU-nu soforta 0.38-i 150-yə vururuq. Venerada da belə yerə 1 də onsuz həmin ədəddir. Mars 1.52-ni vururam 150, 228 təqribən milyon kilometr eləyir. Yəni o birlər, yəni əgər a-vı verilsə, kilometri tapmaq üçün 150-yə vurmaq lazımdır. Ay. E, bu da səhifələrimdə 6-cı kitabından qeyd olunub. Yerin təbii P2-dir. Ay ilə yer arasında 384000 kilometr məsafə var. Ayda atmosfer yoxdur. Gündüz 150 160 dərəcə, gecələr -150 dərəcə. Çökərlər çoxlu sayda kraterlərdən ibarətdir. Çünki səthi maqnit təbəqəsi olmadığına görə bura çox sayda asteroidlər düşür. Qabarma çəkilməni yaradır və bura ilk dəfə ayaq basan Neil Armstrongdur. 1969-cu ildə Apollo 11 kosmik gəmisində, 1970-ci ildə isə Rusiyanın Lunokhod kosmik aparatı e, sxur numunələri gətirib. Ondan sonra ayaq çox az gedilib, 5 5-6 e, dəfə gedilib indiyə qədər. Çünki ayda bir şey tapılmır, sxur parçalarından ibarət bir yerdir, yəni e, milyardlarla məsərf e, xər xərcləyib ora getməyə dəyməz. Ona görə çox getmirlər. 5-6 dəfə gedilib. Yerin günəş ətrafında hərəkəti. Deməli yer günəş ətrafında hərəkət eləyir. Bu hərəkət saniyədə 29.8 kilometr sürətlə baş verir. Yəni bizim bildiyimiz yer kürəsi 1 saniyədə 29 kilometr hərəkət eləyir. Biz bunu hiss etmirik. Mən dərslərdə deyəcəm niyə hiss etmirik bunu. 940 milyon kilometr ümumi yol var. Həmin o yolu 365 gün 5 saat 48 dəqiqə 46 saniyə başa vurur və orbit müstəvisinin 66.5 dərəcə meyllidir. Bu meyllik nə yaradır? Fəsillərin, qütb gecə və gündüzlərinin yaranmasına, yayda gündüzün, qışda isə gecələrin uzunluq artmasına səbəb olur. İndi baxaq. Yerin günəşə tərəf olan meylliyi onun orbital hərəkətindən sonra dəyişir. Yerin günəş ətrafında, yəni 1 ildə nə baş verir? Fəsillər yaranır, musson küləkləri yaranır, istilik və şıqlanma qurşaqları, gecə-gündüz bərabərliyi yaranır 1 il ərzində. İndi gəldik baxaq bura. Yerin günəş ətrafında hərəkəti Baxın, birinci 21 mart günündən başlayaq. 21 mart günündə yer elə bir vəziyyət alır ki, günəşə bunun hər tərəfi bərabər işıqlanır. Fikir veririsiz sizə? Bu gündüz, bu hissə gündüzdür. Əks tərəfdə əlbəttə gecədir. Bir, 12 saatdan sonra bu fırlanır və bu arxa tərəfə dönəcək, arxa gələcək bura. Yəni bu bucurl göstərilib də, bu dəfə deməli 12 saat gecə, 12 saat gündüz olur. 21 martdan yer kürəsində Və şimal və cənub yarımkürələr gördüyünüz kimi bərabər işıqlanır. Necə şimal e, günəşdən əks hissə tamamilə qaranlıqdır. Günəşə tərəf olan hissə tamamilə işıqlıdır. Bu belədir. 21 martdan sonra, baxın fikir verisinizsə 21 martdan sonra günəş e, yer kürəsi daha doğrusu şimal hissəsi daha çox günəşə tərəf meyllənməyə başlayır. Və şimal fikir verisizə bura. Deməli Şimal o qədər meyllənir ki, baxın, şimal o qədər meyllənir ki, fırlansa da yenə də günəşə tərəf e, olmuş olur. Yəni şimal günəşə tərəf o qədər meyllənir ki, fırlanır, yenə də günəş düşür ona. Yəni gecə gündüz anlayışı itir orada. Ancaq gündüz olur. Günəşə tərəf çox döndüyü üçün gecə anlayışı itir. Fırlansa da yenə günəş ora düşür ona görə o səbəbdən. Deməli, 22 iyun gün günü buna deyirlər, yay gündönümü. Yay gün dörümündə şimal yarımkürəsində şimal qütb dairəsi ilə qütb arasında olur qütb gündüzləri, cənub qütb dairəsi ilə qütb arasında isə qütb gecələri baş verir. O da açıq-aydın burdan görünür. Baxın, burada gecələrdir, burada isə qütb gündüzləridir. Yəni cənub qütb dairəsi ilə qütb arası günəşdən o qədər aralı durur ki, ora günəş şığı nə gündüz düşür, nə gecə düşür. Ona görə də günəş düşmədiyi üçün qaranlıq olur. Bu 22 iyun. Ondan sonra 22 iyunundan sonra Günəş, e, deməli, daha doğrusu yer kürəsi günəşə doğru tə, yenidən e, 21 mart martda olduğu vəziyyəti alır. Yer kürəsi bərabər işıqlanır şimal və cənub hissələri. Ondan sonra, yəni 22 dekabr günü günündə isə yerin cənub hissəsi günəşə tərəf daha çox meyllənir. Bu zaman cənub qütb dairəsi ilə cənub qütbü arasında qütb e, gündüzləri, şimal qütb dairəsi ilə qütb arasında qütb gecələri baş verir. İndi burada biraz e, daha ə detallı formada deyəcəyik. Gördüyünüz kimi 21 mart günüdür. 21 mart günündə yer kürəsinin hər tərəfinə e, günəş eyni bucaqla düşür. Yəni bu nə deməkdir? Yəni məsələn bura 40dursa, şimal 40-a nə qədər düşürsə, cənub 40-a da o qədər düşür. Şimal 60-a nə qədər düşürsə, cənub 60-a da o qədər bucaqla düşür. Bunu bilmək lazımdır. Yəni bu mənada eyni bucaqla düşürdə şimal 60-a nə düşürsə, cənub 50-yə o düşmür. Yəni eyni parallellərə 21 mart günündə yer kürəsinin hər tərəfində 12 saat gecə, 12 saat gündüz olur. Bu asan, buna deyirlər yaz gecə gündüz bərabərliyi. İndi gələk 22, bir də onu qeyd eləyim ki, günəş 21 martdan sonra 4 günə 1 dərəcə hərəkət eləyir. Yəni 25 martda günəş harda zeniddə olar? 1 dərəcə şimal yönündə. 29 martda günəş hər dəzənədə olar. 2 dərəcə şimalində. Yəni 4 günə 1 dərəcə gedir. Bunu bilmək lazımdır. İndi gəldik 22 iyun gün günündə. 21 martla 22 iyun günü arasında, yəni həmin o 3 aya günəş 23.5 dərəcə hərəkət eləyir və bu zaman nə baş verir? 21 mart günündən, məsələn, 4 gün keçdi, günəş 1 dərəcə şimal enliyində zenitdədir. Onda qütb gecə və gündüzləri başlamasını biz bil bilməliyik. Əgər günəş 1 dərəcə şimalda zenitdədirsə, görək qütb gecəsi hardan başlayır, gündüz hardan başlayır. 90 - 1 = 89 şimal enliyi ilə 90 arasında, yəni qütb arasında gündüz, 90 - 1 89-la cənub qütbü arasında isə gecələr olur. Məsələn, günəş 10 dərəcə şimal enliyində zenitdədir. 90 - 10 80-la 90 arasında şimalda gündüzlər, 80-la ee 90-ın arasında cənubda gecələr. Yəni 90-dan çıxırıq zenit, 90-dan çıxırıq günəşin zenitdə olduğu enliyi. Şimaldadsa 90-la həmin o aldığımız ədəd arasındə gündüz olur. Əks aşağıdaysa gecə olur. Deməli bu gördüyümüz şimal yarımkürəsi daha çox işıqlanıb. Qütb dairəsi ilə qütb arasında məsələn ancaq qütb gecə gündüzü qütb dairəsinin qütb arasında olan bir alınışıdır. Və 22 iyun günündə şimal yarımkürəsində e, ən uzun gündüz, cənub yarımkürəsində ən uzun gecə olur. Şimal yarımkürəsində 22 iyun günündə ən uzun gündüz olur və cənubda isə uzun gecə. 22 iyun günündən sonra şimal yarımkürəsində gündüzlər yavaş-yavaş nəyinir, qısalmağa başlayır. Məsələn, artıq bizdə yavaş-yavaş gündüzlər qısalmağa doğru gedir. 23 sentyabrda yenə də 21 mart kimi olan vəziyyət alır. Hər tərəf bərabər işıqlanır. Yer kürəsində hər tərəfinə 12 saat gecə, 12 saat gündüz olur. Yəni bu olsun. Gəldik 22 dekabr gününə. Bu dəfə cənub, məsələn bir e, sual deyək. Tox ki, günəş 5 dərəcə cənub enliyində zenitdədir. Bu zaman qütub gecələri hardan başlayar? Cavab: 90 - 5 = 85-nə 90 arasında, yəni burada qütub gündüzləri müşahidə olunacaq. 21 22 dekabr günü cənub yarımkürəsində ən uzun gündüzdür, şimal yarımkürəsində ən uzun gecədir. Gəldik dekret vaxtına. Dekret vaxtı nədir? Bu köhnə 9-cu sinifdə başqa cür, sonra yeniləndi, biz də yenilədik, artıq başqa cür. Yəni saatın geri və irəli çəkilməsi, yay və qış vaxtına keçirilməsi. Deməli yay və qış vaxtlarına keçmək üçün saatın əqrəbinin müvafiq olaraq 1 saat irəli, 1 saat geri çəkilir. Nəyə görə? Bu ölkələrdə iş günərsində gündüz işığından daha səmərəli istifadə etmək, insanların fəsil dəyişəninə uyğunlaşdırmaq üçün elektrik enerjisində qənaət birdir. 2016-cı ildə bizdə ləğv olunub. Ekvatorial nixlərdə gündüz və gecə vaxtları arasında fərq azdır. Yəni burada heç ekvatorial nixlərdə görəcəyi ki, heç etəs yoxdur dekret vaxtına. Bu ərazilərdə istiliksevən kənd təsərrəfatı bitki əkilməsinə imkan verir. Yuxarı əniliklərə doğru sudqanın növbələşməsi prosesində arzılıq pozulur. Sudqanın gecə və gündüz vaxtının qeyri-bərabərliyi ölçülən təsərrüfat sisteminə müəssəslərən işıqlandırılmasında nəqlətin təzmin edilməsi təsir edir. Məsəlçin, i̇ndi baxaq burda. Baxın, istifadə edir. Gördüyünüz kimi Avropa, İran, e, demək olar ki, Şimali Amerika çox üstəsilə istifadə edir yay və qışa. Artıq istifadə etmir. Məsələn, Asiya, Azərbaycan, Rusiya, Qazaxstan bu zonalar etmir. Heç istifadə etməmişdir. Daha çox Afrikanın mərkəz, demək, ekvatorun yaxın hissələrində heç istifadə etməmişdi. Yəni bu ispolar bilincə dekret vaxtı nə oldu, nə deməy idi? Gəldik bura. Şıqlanma qurşağıları, şıqlanma qurşağıları yerin günəş ətrafında hərəkətindən yaranır və şıqlanma qurşaqlarının e, deməli sərhədləri tropiklərlə qütb dairələri e, o arada olur. Yəni tropiklərlə qütb dairələrinə görə. Gördüyünüz kimi bura tropik şıqlanmadır. Görək hansı ərazilər tropik işıqlanmaya düşür. Şimali Amerika, Cənubi Amerika, Afrika, Asiya, Avstraliya. Yəni orta hissələr. Avropa və Antarktida tropikə düşmür. Mülayim işıqlanma. Deməli bu 23.5-də əlbəttə ki bu aralığa 20. İndi gəlim mülayim işıqlanmaya. E, tropiklə qütb dairəsi arasında Şim şimal mülayim. Şimali Amerika və Avrasiyada, bir də Afrikanın şimal hissəsi, üç dənə cənub mülayim isə Cənubi Amerika, Afrika, Avstraliya. Deməli, Afrikada həm şimal mülayim var, həm cənub, həm də tropik var. Deməli, quruşaq olaraq. Və bir də qütüb, bu da məlum məsələdir ki, qütüb dairəsinin şimalında. İndi əgər sual düşsə ki, bizə ən çox işıqlanma quruşağına malik olan materiklər, bu əlbəttə ki, Şimali Amerika və Avrasiyadır. Burda həm tropik var, həm mülayim var, həm də qütubtu var. Məsələn, Avrasiya, o da həmçinin bu cürdür. Afrikada isə baxın hansılar var. Şimal mülayim, cənub mülayim, o da bir də tropik. Məsələn, Avstraliya ilə Cənub Amerikada 2 dənədir. Antarktida 1 dənə. İşıqlanmada yerləşir. Günəş şüalarının düşmə bucağı düzülür. Biz bunu e, deməli testlərdə yoxlama testlərində izah eləmişik. Bunun üzərində çox qalmayacağıq, çünki orada çox ətraflı şəkildə həm blokda mən sizə yollayacam, həm də testlərdə var. Düstur belədir. Bu düsturdan çox istifadə eləmirik. E, deməli, H maksimum bərabər 90 - enlik plus minus 23.5, 90 - enlik minus 23.5 H maksimum və H minimum düsturlardır. Məsələn, düsturun özünə baxaq. E, 90 - enlik plus minus yəni məsələn Bu düstura görə biz necə tapacağıq? Yəni bu düsturdan çox istifadə eləməyəcək. Bu düstürsüz e, mən bunu izah eləmişəm, sizə yol verəcəm. Deməli, e, günəş əgər şimal yarımkürəsində zeniddədirsə və, və məntəqə də şimaldadsa, məsələn, günəş 10 dərəcə şimal enliyində zeniddədir. Məntəqəmiz də 20 şimal enliyi idi. Düsturla belə tapırıq. İndi düstürsüz də deyəcəm sizə. E, 90 - sən enliyi, yəni 20 + gəlinsin 10. Enliyi olduğu üçün topladıq. Məsələn bir dənə deyim. Biri şimal bircanub. Günəş 10 dərəcə şimal enliyində zenitdədir. 40 cənub enliyinə günəş nə qədər düşər? 90 - 40 - 10. Gördünüz müxtəlif enliqlərdə günəş şimalda, məntəqə cənubda. İndi bunu düstursuz necə eləyək? E, necə eləyəcəm? Məsələn günəş 10 dərəcə şimal enliyində zenitdədir. 30 şimal enliyinə günəş nə qədər düşər? Baxırıq arada 10 şimal enliyinin 30 şimal enliyi arasında koordinat boyunca 20 dərəcə var. Deməli, günəş əgər 10 şimal enliyinə 90 düşürsə, 30 şimal enliyinə 90-20 düşər, yəni 70 dərəcə düşər. Bu da bizim düstursuz həllimiz. Yəni biz bunu izah edəmişik, yollayacağıq bunu sizə.